Da sikh por neobespechena realizatsiya Afganistanda beynalax terror tashkilatlarning quvurlanishi birbasha kollektiv xavfsizlik muqavilasi tashkilotining kollektiv xavfsizlik idorasiiga ta'sir etadi. Bu so'zlarni Tojikiston prezidenti Emomali Rahmon kollektiv xavfsizlik muqavilasi tashkiloti shurasining navbatdan qana sesiyasi zamonini bildirib. Hələ də Tacikistan-Afganistan sərhədinin möhkəmləndirilməsi üzrə məqsədyönlü dövlətlərarası proqramının qəbul olunmaması bizi xüsusi narahat edir. Hörmətli həmkarlar, Tacikistan-Afganistan sərhədində vəziyyət hər gün daha da gərginləşir. Sərhəd boyunca təliblərin özləri arasında döyüşlər gedir. Təkcə ötən həftə sərhədin bir hissəsində 11 təlib öldürülüb, 18-i yaralanıb. Ona görə də biz Afganistan ətrafında təhlükəsizlik kəməri yaratmalıyıq. Ya xəteləb sessiya bitdikdən dərhal sonra Emoməli Şaripoviçə telefonla cari məsələlərlə bağlı iki kəlmə demək istərdim. Təcili bir işiniz yoxdursa, sessiya bitdikdən dərhal sonra sizə zəng edim. Qeyd edəki Kollektiv Təhlükəsizlik Qoşlayı Şuraсынын növbədənkənar sessiyasından sonra Rusiya prezidenti Vladimir Putin və Tacikistan prezidenti Emomali Rahmon Tacikistan-Afqanistan sərhədindəki vəziyyəti müzakirə edib. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayib. Bildirilib ki, Rusiya və Tacikistan prezidentləri telefon danışığı zamanı Afqanistana, xüsusilə də Tacikistan-Afqanistan sərhədindəki vəziyyətə toxunublar.